Ölkəmizdə fəaliyyət göstərən dini icmalarının nümayəndələri Şuşada Yuxarı Gövhər Ağa Məscidi və Qazançı Kilsəsində oldular. Azərbaycanda fəaliyyətdə olan qeyri-müsəlman icmalarının nümayəndələri bu gün Şuşaya səfər etdilər və elə məhz Şuşa qalasının qarşısında bu torpaqların azadlığı uğrunda şəhid olmuş igid Azərbaycan övladların ruhlarına dualar oxudular. Daha sonra qonaqlarla yeni məscidin inşası, dini ibadətgahların tarixi, məruz qaldıqları dağıntılar və ümumilikdə şəhərdə aparılan təmir bərpa işləri barədə məlumat verildi. Şəxsən mənim və digər icmalar üçün bugün mədəniyyət paytaxtı Şuşaya səfərimiz əlamətdar hadisədir. Burada baş verənlər əsl vandallıq aktıdır. Hesab edirəm ki, Allaha və dinə aid olan heç bir abidə dağıdılmamalıdır. Bu vandalizmi görəndə, yəni Qarabağ torpağının hər bir güşəsində gözlərimiz dolur. Bu təkcə Azərbaycana qarşı olan vandalizm deyil, bu insaniyyətə qarşı olan vandalizmdir. Bunu heç cürə yəni qəbul etməməlidir insanlar. Yəni bu belə vəhşiliklərə bizim 21-ci əsrində bu vəhşiliklərə yol verilməməlidir. Dini icmaların nümayəndələri 30 illik işğal dövründə dağıntılara məruz qalan dini ibadətgahların bərpasını yüksək dəyərləndirdilər. Böyük qayıdış çərçivəsində Qazançı kilsəsinin də tarixi sənədlər, arxiv materialları əsasında ilkin bədii estetik görkəminə uyğun olaraq bərpa edilməsini multikultural dəyərlərə verilən önəmin bariz göstəricisi olaraq xüsusi vurğuladılar. Burada bir çox barbarlıq və vandallıqlara şahid oldum. Ermənilər burada yalnız insanları deyil, mədəni və dini abidələri də terrora məruz qoyub. Dağıntılarla yanaşı, mən burada eyni zamanda həm ordumuza, həm Ali Baş Komandanımıza, burada həyata keçirilən yenidən qurma işlərinə görə qürur hissi də duydum. Dini icma nümayəndələrinin Şuşa səfəri Cıdır düzü və İsa bulağını ziyarətlə yekunlaşdı. Elnur Tofiq, Röya Qarabağlı, Rövşən İlyasov, ASTV Xəbər.